Bugün 8 mart Beynəlxalq Qadınlar Bayramıdır. Əvvəla başda şəhid anaları olmaqla Azərbaycanın bütün namuslu qeyrətli xanımlarını təbrik edirəm. Var olasınız Azərbaycanın qeyrətli xanımları. Amma təbrik eləməkdən də bir şey çıxmır dostlar. Mən sizə bir nümunə çəkmək istəyirəm. Bu da özünə xanımdır. Polat Həşimovumuzun anası, rəhmətli generalımızın anası, o da özünə xanım deyir. Axı, düzgün gəlmir axı. Bu, əxlaqsız da özünə xanım deyir. Nümunə çəkmək istəyirəm. Baxın, Mehriban Əliyeva və bunun qızları. Mehriban Əliyeva tutalım gedir Şuşaya. Bir dənə Şuşaya konsertə getməyinə paltarı, qırqızılı sumkası, açqısı, ayaqqabısı 100 min manatdan çox pul xərcləyir. Dövlət büdcəsindən, yəni 100 min manat silinir. Amma biz, gəlin görək, Azərbaycanda hansısa bir xanım toya gedəndə 100 min manatlıq, nə ki 100 min manat, heç 1000 manatlıq paltar, sumka, ümumilikdə üstünə xərc çəkə bilirmi? Yox. Çünki biz bunu belə qəbul eləmişik ki, bu ailə, bu əxlaqsız, pozğun ailəyə olar. Onlar səviyyəcə, biz belə qəbul eləmişik, ya. Səviyyəcə bizdən üstündürlər. Ay, bunların səviyyəsinə soxum mən. Bunların nə səviyyəsi var axı? Əxlaqsız, pozğun, fahişə bir şeydir. Bunların nəsə, fahişənin nə səviyyəsi olacaq? Çünki belə qəbul eləmişik ki, neftin, qazın milyardları bunlarındır. Bizə heç nə çatmayacaq. Heç vaxt haqqımızı tələb eləmədik. Baxmayaraq ki, biz görmüşük həmişə meydanlarda, mitklərdə, haqqını tələb eləyənlərin siyasında, ön sıralarda həmişə Azərbaycan xanımları olub. Onların qarşısında baş əyirəm. Həqiqətən. Amma bu sayımıza çoxalmaq lazımdır. Mən həmişə demişəm. Azərbaycanda inqilabı eləsə xanımlarımız eləyəcək. Çünki Azərbaycan xanımları dünyanın ən qeyrətli xanımlarıdır. Buna mənim şübhəm yoxdur. Həm də ən gözəl. Amma bu Azərbaycan xanımı ola bilməz. Bu əxlaqsızdır. Bu fahişədir. Bu Yekaterinadır. Heç kim haqqını yedirməsin bunlara. Bu əxlaqsız ailəyə haqqınızı yedirməyin. Yedirməyin. Deməyin ki, Leyla Əliyeva, məsələn, Mehriban Əliyeva ayağına bir qızıl bir set taxır. Brilliant daşqaşdı. 1 milyon 200 min euro qiyməti var. Almaz brilliant qarışıq. Niyə? Onu Azərbaycan xanımı, şəhid anası, sənin anan geyinə bilməzmi, taxa bilməzdimi bunun geyindiklərini? Niyə görə neftdən, neftin milyardları dövlət büdcəsini, bax, bunlar hər dəfə 100 min manat silir Mehriban Əliyeva? Kimin o pullar? Bizim pullarımızdır. Ona görə haqqını tələb elə Azərbaycan xanımı, Azərbaycan xalqı yedirməyin bu əxlaqsız ailəyə. Bunlar sizin pullarla gedirlər Amerikada, Dubai'da, nə bilim, Avropada. Kayf edirlər, dağıdırlar, yeyirlər, içirlər, keyf çəkirlər. Amma bugün Azərbaycanda elə xanımlar var, elə analar var ki, övladı gecə ac qarına yatır. Mehriban Əliyeva, sən pozğunsan, əxlaqsızsan. Sən Azərbaycan xanımının atlandırına olan mərsən, mehri qoş, sən qəhəbəsən. Bir daha, bütün xanımları, qeyrətli xanımları təbrik edirəm. Var olun.